Mövqe döyüşləri davam edir. Ukraynaya gələn silahların verilməsi də davam edir. Amma təbii ki, Ukrayna tərəf kütləvi şəkildə, yəni müharibəni Rusiyanın ərazisində keçirmək istəyir. Bildiyiniz qədər dekabrın 29-u və yanvarın 2-si, o cümlədən Kiyev şəhərinə 500 ədəd raket və dronlar atıldı. Təbii ki, raketlərin böyük əksəriyyəti, yəni, statistika təxminən 76% raketləri məhv edildi. Amma dronların da yenə də təxminən 90%-in üstündə məhv edildi. Amma bunu ödəmək deyil ki, yəni zərər yetirmirlər. Zərər yetirə bilirlər, çünki bütün şəhərlər Kiyev kimi qorunmur. Həm fərdi qaydada, həm kollektiv qaydada qərbdən köməklər gəlməkdə davam edir. Yəni, həm Ramştayn 16 toplantısı, son Ramştaynın göstərişlərinin uyğun olaraq Ukrayna tərəf hava hücumundan müdafiə sistemləri, yeni raket kompleksləri gözləyir, zenit kompleksləri gözləyir. Onunla əlavə, deməli, drone ordusu siz də yerində dediniz, sağ olun ki, yəni, yaxşı izləyə bilirsiniz. Rishi Sunak, yəni Britaniyanın, Böyük Britaniyanın başnaziri artıq Kiyevdədir. Bugün səhər gəlib Kiyevə və böyük bir drone ordusu verəcəyi ilə bağlı, yəni veriləcəyi ilə bağlı artıq tərəflər razılaşıblar belə deyə. Mən bilən öncənə razılaşdırılmışdı, sadəcə olaraq indi bu media üçün aşkarlandı və müəyyən bir hissəsi də yəqin ki, artıq Ukraynadadır. Bir qayda olaraq belə edilir sadəcə olaraq. Və deməli, Britaniya, Ukraynaya əlavə 2,5 milyard funt sterling, yoxsa avro, ayıracağını da bildirdi. Yəni, əvvəlki illərdə, yəni iri miqyaslı müharibə başlayandan bəri, 2022-ci ilin 24 fevralından bu günə qədər Britaniya birbaşa etdiyi yardımların həcmi 4,6 milyard idi. Yəni, hər ilə 2,3 milyard həcmində idi. Amma bu illəri artıq biraz da artırıb 2,5 milyard dolar. Bu da ondan xəbər verir ki, yəni, tək Britaniya yox. Məsələn, Almanya əgər 2022-ci ildə 2 milyard avro kömək etmişsə, 2023-də 4 milyard avro kömək etmişsə, bu ildə onu daha 2 dəfə artırır və 8 milyard avroluq deməli, kömək paketi. O cümlədən də həm də göndərir və belə deyək, həm də maliyyə yardımları edir ayrı-ayrı sektorlara. Və belə, vəziyyət belədir. Yəni, müharibəni Ukrayna tərəf bu gedişlə yəqin ki, Rusiyanın ərazisinə keçirə biləcək. Onsuz da keçirilib. Onsuz da bizə verilən Qərbin verdiyi orta və uzaq mənzilli raketlərin Kırım ərazisində, məhz Ukraynanın özünün hüquqi ərazilərində, süverenində istifadə edən icazə var idi. İndi də belə görsəniz ki, yəni Qərb tərəfdaşlarımız, deməli, onun hətta Rusiyanın bölgə boyu ərazilərində, yəni söhbət Bryansk vilayətindən, Voronej vilayətindən, Belqrad vilayətindən, Kursk vilayətindən, Aryoldan, bilirsiniz, Sıravacın Aryolun ən böyük neft bazası məhv edildi Ukrayna dronları tərəfindən, Saratovda yenə Angel sayılı dronlar, ümumiyyətlə hər gün hansı hadisələr baş verir Rusiya ərazisində. Bütövlükdə yəni baş verənlər bundan ibarətdir. Sağlıq olsun və gözləntimiz nədən ibarətdir? Gələn son xəbərlərdən belə məlum olur ki, demokratlar respublikaçıların miqrantlar siyasəti və Amerika Birləşmiş Ştatlarının cənub sərhədlərinin qorunması ilə bağlı təkliflərini qəbul ediblər. Tərəflər razılaşdırırlar. Bilirsiniz, Ukrayna gözlənilən ayırmaların əsas mane olan, hər halda respublikaçıların belə deyək, formal səbəb kimi göstərdikləri, yəni bu miqrantlar məsələsinin həll edilməməsidir Amerikada. Bildiyiniz kimi, ötən ildə Amerikada 100 minlərlə, belə deyək, qeyri-qanlı insanlar, yəni dövlət tərəfindən belə deyək, keçiblər. Bax, razılaşmalar olub, yəni bildiyimiz gələn məlumatlar bundan ibarətdir. Ayın 18-i də yəqin ki, səs vermədə pozitiv nəticə olacaq. Ukraynaya bir dəfəlik əvvəl 61,4 milyard dollar idi. İndi də yenə bir izah eləmək istəyirəm. İndi 62 milyard dollardan söhbət gedir. Onun 11,4 milyardı, təxminən 12 milyardı Ukraynanın büdcəsinin defisitinə, yəni çatmayan pullar üçündür. Yerdə qalan 50 milyard dolları isə Ukraynanın hərbi sənaye kompleksi
tüm verəcəyi sifarişlər üçün. Yəni böyük pulların böyük həcmi elə Amerika Birləşmiş Ştatlarının hərbi sənaye kompleksinə, nəhənclərinə verilir. Ukrayna artıq onlarla işbirliyi deməli müqaviləsi bağlayıb ayın 10-u Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden'in deməli təhlükəsizlik və müdafiə məsələləri üzrə müşaviri Jack Sullivan da bildirdi ki, yəni 4 hərbi sənaye kompleksinin nəhənci ilə artıq danışıqlar başlayıb və Ukraynanın hərbi sifarişləri o cümlədən Amerika Birləşmiş Ştatları tərəfindən yerinə yetiriləcək. Yəni nə demək istəyirəm? İstərdim ki, dəyərli tamaşaçılarımız bir daha sizin efirdən demişdik, bir daha izah eləmək istəyirəm. Ukraynaya gələn hərbi və maliyyə yardımları ki, əvvəlki proqramlarda var, onlar davam edir. Amma məsələn, Avropa Birliyinin ayıracağı 4 illik 50 milyard euro, avro daha doğrusu, məsələn, o Macaristanın müəyyən beynəlxalq məsələlərlə bağlı Macar dili, məktəblər, yəni bilirsiniz, burada Macaristanın, Macarların böyük yaşayış məntəqələrdir, mən deyərdim, Ukrayna ərazisində, yəni böyük diasporalar var. Ondan bağlıdır. Amma bunlar hamısı öz həllini tapacaq. Deməyim bundan ibarətdir ki, Rusiya tərəfin verdiyi narrativ ki, cüyə Qərb Ukraynadan imtina edib, nə bilim, cüyə Ukrayna əldən getdi filan filan, heç də belə deyil. Əksinə, mən bayaqçı rəqəmlərdə də sizə bildirdim. Məsələn, əsas donor ölkələrimiz, biləsiniz ki, yəni, şəksiz, şübhəsiz və bir mənalı olaraq Ukraynaya ən çox yardım edən ölkə Amerika Birləşmiş Ştatlarıdır. Və onun ardınca gələn ölkələr, ikinci, üçüncü ölkələr yer dəyişmələr edirlər. Bunlar Böyük Britaniya və Almanya Federativ Respublikasıdır. Yeri gəlmişkən, Rusiyanın dondurulan pullarının da Ukraynaya verilməsi qərarı var bildiyim qədər ilə artıq. Bəli, dünənləri, deməli, Amerika Birləşmiş Ştatlarının prezidenti buna yaşlı işıq yandırdı. Hər halda xəbər başlıqları, Amerikanın əsas belə deyək, aparıcı media qrupların, holdinglərin xəbər başlıqları ilə belə idi. Ağ Ev, Rusiya aktivlərinin Ukraynaya verilməsi, həbs olunan Rusiya aktivlərinin Ukraynaya verilməsinə yaşlı işıq yandırdı. Yəni, rəqəm belə, də səsləndirdilər bildiyim qədərlə, 300 milyard idi. Bəli, 300 milyard da, amma ümumi rəqəm Avropa ilə birlikdə, sonra başqa, bilirsiniz, aktivlər deyəndə təkcə bank aktivlərindən, yəni birbaşa, yəni külliyyatından, miqdarından, yaxud kütləsindən getmir. Həm də digər əmlakların, mülklərin, nə bilim də, aktivlər deyil, böyük mənada aktivlər. Yəni, qiymətli kağızlar, bura bəli, çox şey daxil edir. Çünki satışa çıxarılan, deməli, mülklər var, əmlaklar var, həbs qoyulanlar var, çoxlu-çoxlu belə şeylər var. Avropada belədir. Avropalılar biraz daha ləkdilər, daha harındılar, daha biraz belə, nəysə belə, daha liberaldılar Rusiya ilə bağlı. Çünki hər kəsin öz, necə deyirlər, öz istəyi var, öz, nə bilim, baxışı var. Və Avropa qanunları bu mənada çox liberaldır. Yəni, amma Amerikanın belə görsənir ki, hər halda əsas və yaxşı mənbələri olan Bloomberg agentliyi, CBS News, nə bilim, Fox News, bunlar hamısı, mən dünən özüm deməli tanış olurdum məlumatlarla və gələn məlumatlar işlədiyimiz ətrafımızdan, kulvarlarda işlədiyimiz, parlamentdə işlədiyimiz məlumatlar bundan ibarətdir ki, Amerikanın fikri ciddidir.